Elə bizimlə bir başa bağlantıda olan Aqilin bir sujeti var. Tramvayların bərpası ilə bağlı. Bu nə qədər mümkündür? Hansı halda və necə ola bilər? Ümumiyyətlə, tramvaylar Bakıya qayıdır mı? Gəlin sujeti izləyək. Xərclər və icra müddəti baxımından dəmir yolu şəbəkəsinin yenidən qurulması və eyni zamanda şəhərdən genişləndirilməsi daha məqsədə uyğundur. Xüsusən də bax belə havalarda, qarlı, soyuq havada paytaxt ərazisində tıxac qaçılmaz olur. Belə olan halda da yəqin ki, sakinlər ünvana, işə vaxtında çata bilmirlər. Biləcərdə stansiyaların artması, şəhər içərisində məsələn keçilər deyək ki, Keçlədə vaxtında dəmir yol stansiyası olub, orada da şəhər ətrafına gedən qatarlar dayanırdılar, amma bugün dayanmırlar. Məsələn, Tokyo-dan bərpa eləyə bilərlər. Olmayan istiqamətlərdə də dəmir yollarının çəkilməsi, sərnişin daşıma ilə bağlı. Yenə də şəhərdə bəzi yerlər var ki, dəmir yol xətləri var, vaxtında yük vaqonları üçün istifadə olunur, amma oradan hansısa bir üsulundan sərnişin daşıyan şəhər ətrafı qatarları buraxmaq olar. Sumqayıtdan Bakıya qədər olan elektrik xətti, dəmir yolu xətti artıq fəaliyyət göstərir. Həmin dəmir yol xəttinin Pirşağı stansiyasından keçməklə, digər istiqamət olaraq Pirşağı stansiyasından keçməklə Zavrat və yenə də mərkəzlə əlaqələndirilərək bir halqa təşkil edəcəyi dairəyə bir marşrut olacağı planlaşdırılır və bu plan artıq var, planın icrası üzrə intensiv işlər görülür. Baş planda dəmir yolu stansiyasının sayı 2040-cı ilədək Bakı şəhər üzrə 54-ə çatdırılacaq. Dar küçələrdə ümumiyyətlə bunun olması arzu olunan deyil. Harada imkan varsa orada. Deyək ki, Nobel prospektində, 8 Noyabr prospektində imkan var. Babək prospektində imkan var. Heydər Əliyev prospektində əvvəllər var idi, yenə də imkan var. Ziya Bünyadov prospektində də bunu eləmək olar. Şəhərin bir sıra daxili küçələrində eləmək olar. Məsələn, Füzuli küçəsində eləmək olar. Gəlsin oradan Tbilisi prospekti ilə qalxsın 20 yanvara qədər, çıxsın getsin Sumqayıtı. Digər ekspert Əşad Hüseynov isə fərqli düşünür. Bakının istənilən küçəsində tramvay xətti yerləşdirmək olar, heç bir texniki problem yox. Tramvayı buraxansa bir küçəyə və yaxud da Bakındansa bir qəsəbəsinə, o boş-boşuna orada fırlansın və heç kimə lazım deyil. Bakının hazırda istismar olunan küçələrin hansısa birində tramvay xətti yaratmaq istəsələr, gərək həmin küçə bir uzun müddət bağlı qala ki, sökülsün, tramvay xətti çəkilsin, sonradan orada avtomobillərin hərəkət bərpa olunsun. Görürüz, bütün bunlar hamısı problemlərdir. Bax. Amma narahat olmağa əsas yoxdur. Baş planda ənənəvi tramvay xətləri olmayacaq. Elektrikli, reysiz tramvaylar mərkəzdə, həmçinin Löşbətan və Şərq istiqamətlərində də hərəkət edəcək. Neftçilər prospekti boyunca olan bir ərazidir. Bizim Port Baku adlanan ərazidən bildiyiniz kimi biz bir piyada zolağı hibrid dəhliz vasitəsilə yönətməyi düşünürük. Həmin piyada zolağı boyunca da tramvay xətti marşrutu düşünülür. Hansı ki, Adana Universitetinə bitişik ərazidən keçir, Gənclik metro stansiyasından və oradan da Atatürk prospekti ilə digər xətt Azadlıq prospekti ilə düşünülüb. Azadlıq prospektindən keçməklə Binəqədi şosesi və hətta sonda Pirşağı stansiyasına qədər yönələn bir xəttdir. Əsas odur, sərmayələr qoyulsa bu işlər görüləcək. Bizi narahat edən odur ki, bunlar hamısı kağız üzərində qala bilər və yaxud da bunların bəziləri kağız üzərində qala bilər. Nəticədə sərmayə ayrılmaması səbəbindən və s. digər səbəblərdən o işlər görülə bilməz.